Salam əziz şagirdlər. Bu gün sizinlə dinamik hərəkətləri icra edəcəyik. İlk öncə başlayırıq qaçış hərəkətlərinlə. Birinci hərəkət dizləri maksimum dərəcədə yuxarı qaldırmaq. Yaxşı, növbəti hərəkət ayaqlar arxaya. Yaxşı, növbəti hərəkət ayaqlar düz. Bir qədər istirahət edirik. Nəfəsimizi dərindən alırıq. Və başlayırıq dartınma hərəkətlərinə. Ayaqlar çiyin səviyyəsində aralı, əllər bellə, boynun dairə və hərəkəti. Yaxşı, əks istiqamətdə. Əllər çiyində, qollarımızı önə doğru fırladırıq. Əks istiqamətdə. Qollarımızı dirsəkdən fırladırıq, içəriyə doğru fırladırıq. Əks istiqamətdə. Növbəti hərəkət belin dairə hərəkəti. Əks istiqamətdə. Yaxşı, növbəti hərəkət dizlərin dairə hərəkəti. Yaxşı, topuqdan ayağımızı qoruyuruq. Bir ayaq. Ayaqlar bir yerdə, əlimizi yerə çatdırırıq və 10 saniyə saxlayırıq. Növbəti hərəkət, ayaqlar çiyin səviyyəsindən bir qədər aralı. Əlimizi sağa doğru. Ortaya. Sola doğru. Birdən. Növbəti hərəkət. Ayağımızı əlimizlə tutub, arxaya doğru dartırıq. Və başlayırıq dinamik hərəkətlərə. Birinci hərəkət ulduz hərəkətidir və hər hərəkəti
15 saniye olmaqla edəcəyik. Yaxşı, növbəti hərəkət. Əllər boyun arxasında dizimizi dirsəyimizə çatdırırıq. Növbəti hərəkət əllərimiz üzərində önə doğru irəliləyirik. Yaxşı, növbəti hərəkət jim vəziyyətində qaçmaq. Bir qədər istirahat edirik və sonuncu hərəkətimiz jim vəziyyətində ayaqları qayçıvari formasında işlətmək olacaqdır. Bir qədər nəfəsimizi dəririk. Sonda isə dartınma hərəkətlərini icra edirik. Ayaqlar çiyin səviyyəsindən bir qədər aralı. Əllər bir yerdə. Yuxarıya doğru dartırıq, maksimum dərəcədə dartıb və ona kimi sayırıq. Bununla da bugünkü dərsimiz sona yetdi. Sağlam qalın, idmansız qalmayın. Sağ olun uşaqlar.